Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Özünü Artsax Respublikasının Xarici İşlər Naziri kimi təqdim edən David Babayanın 21-27 iyun tarixlərində Rusiyaya işgüzar səfər etməsi və burada bir sıra görüşlər keçirməsinə dair. Erməni Kivdə yayılmış xəbərlərlə bağlı səfir Polad Bülbüloğlu tərəfindən Rusiya Federasiyasının səlahiyyətli orqanlarına sorğu ilə müraciət olunub. Yeni Press az oxu azı istinadən xəbər verir ki, bunu Azərbaycanın Rusiyadakı səfirliyi bəyan edib. Səfirliyin yaydığı məlumatda bildirilib. Rusiya tərəfindən daxil olmuş rəsmi məlumata əsasən bildirilir ki, yuxarıda adı çəkilən şəxsin göstərilən tarixlərdə Rusiya ərazisində olması şəxsi məqsədlərlə əlaqədar olub. Bu səbəbdən də tirajlanan işgüzar səfər xəbərləri həqiqəti əks etdirmir. Burada keçirdiyi bütün görüşlər şəxsi xarakter daşıyır və Rusiyanın heç bir rəsmi şəxsi onunla görüşməyib. Səfirlik bir daha vurğuluyor ki, Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əsilli şəxslər Rusiya ərazisinə Ermənistan Respublikasının pasportu ilə daxil olurlar. Belə səfərlər barədə yayılan xəbərlər təxribat xarakteri daşıyır, məqsədi ictimaiyyəti çaşdırmaq və Azərbaycan-Rusiya əməkdaşlığına kölgə salmaqdır. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.